şikayet eləmişik. Heç kim sözümüzə baxmır. İcra hakimiyyətinə də müraciət eləmişik. Özün tapa, başçısının özünü tapa bilmirik, heç görmürük, tanımırıq. Bir adım belə, heç familiyasını da bilmirik. Kanalımıza Aksuray'ın 1. Qarağadlı kənd sakini 1. Qarabağ qazisi Nazim Mehdiyev müraciət edərək deyir ki, kəndlərində su problemi var və kənddə nə arxların, nə də ki su kanallarının salındığını deyir. Üstəlik fəaliyyət göstərən su artisan xəttini də gəlib çıxarıblar. Problemlə bağlı su idarəsinə müraciət etsə də, idarədən artisan quyularının onların balanslarında olmadığını deyiblər. Şikayətçi bildirir ki, həftə ərzində bir dəfə, o da 3 saatlik su verirlər. Məsələ ilə bağlı icra hakimiyyətinə müraciət etsə də, problem dəyişməz olaraq qalıb. Əlləri hər yerdən üzülən qazimiz aidiyyəti qurumların hərəkəti keçməsini gözləyir. Kanal 10-cu olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Mehdiyev Nazim Rəşidoğlu, Aksurayon, Qaraqaşlı kəndi. Problemimiz su problemidir. Özüm də Qarabağ qazisiyəm. Və bizim arxlar bərbad gündədir. Su idarəsinə dəfələrlə müraciət eləmişik, şikayət eləmişik. Heç kim sözümüzə baxmır. Nə kanallar qazılır, nə bizə su verilir. Kırılıb batırdı mal, qara, ağac hamısı yandı. Bu da ki, özünüz görürsünüz, artisan durbalardır. Çıxardıb töküblər yerə, harca bir 3 həftədir. Heç gəlib maraqlanan yoxdur ki, bunu niyə çıxartmışıq, bu niyə qalıb burada? Bu cəmaat neyin əməlidir, ölməlidir üstündən. Yəni suyunuz gəlir hal-hazırda? Xeyr, su gəlmir. Necə, su təminatını necə ödürsünüz? Su təminatını krantla verirlər qoyuna doldurmağa. O da təxmini nə qədər? Təxmini 3 saat. Həftədə bir dəfə 3 saat su axır. Quyu həftədə bir dəfə 3 saat. Həftədə bir dəfə. Bəs su melioratsiya təsərrüfatı nəyə görə bu artisanı bərpa etmir? Etmir də deyir, imkanım yoxdur. Mənim balansımda deyir. Balansımda deyirsə arxı remont elə arxından ver su bizə girdimandan istədiyimiz kimi su gəlir. Niyə vermirsən? Kanal ağzına kimi dolub. Baxan yoxdur. Dəfələrlə də müraciət eləmişik. Haralara müraciət eləmisiniz? İcra hakimiyyətinə də müraciət eləmişik. Özün tapa. Başçının özünü tapa bilmirik, heç görmürük, tanımırıq. Bir adım belə, heç familiyasını da bilmirik. Adı Rasim müəllim. Gedir Füzuli müəllim var, mavini. Heç yaxın buraxmırlar. Bir Sənan müəllim deyirsə, gedən kimi Sənan müəllim də söz verir, o da mavindir, köməkçidir. Köməkçidir. İcrada köməkçidir. Bir dənə o qəbul edir bizi. Ya mavindən heç bir qəbul edir? Heç bir, heç icra hakimiyyətini üzün görməmişik, tanımırıq. Mən özüm Qarabağ əlləm icra hakimiyyətini tanımıram, belə bir şey ola bilər. Tək siz qəbul eləmir, yoxsa... Heç kimi, heç kimi, heç kimi. Biz yoldaşlar getmişik qonşularla, getmişik yenə bizi Sənan müəllim qəbul eləyib. Su dairəsinə gedirik, ora göndərirlər, ora gedirik, ora göndərirlər. Sənan müəllim dediyiniz şəxs başçının köməkçisidir. Bəli, bəli. O sizə söz verir ki, məsələ həll olunur. Həll olunur. Amma öz həllini tapır mı? Boş vədlər verilir, heç bir yerinə yetirilmir. Bax, gəldilər, çıxartdılar, sağ olsunlar. Elə atdılar bura, müraciət elədi, su idarəsinə dedi, mənim balansımda deyir, mən o düzəldənmərəm. Bu da sağ olsun, Mikail müəllim vurmuşdu. Nəyə, əlacımız yoxdur. Başqa əlacımız yoxdur. Nəyə, vadovozla gətirdik malımızı, qaramızı, quyumuzu doldurduq da. İndi həftədə də bir 3 saat su verirlər, 3 ton su verirlər, başqa heç. Bir dənə problemimiz sudur, yoldur, yollarımızı da çəkdüz, gördüz. Yaman gündədir. Bir sual verim sizə. İcra hakimiyyəti artıq 5 aydır Aksur rayonuna icra başçısı kimi təyin olunub. Fəaliyyətindən bir Aksur rayon kimi, sakini kimi, bir Qarabağ qazisi kimi fəaliyyətindən nə qədər razısınız? Heç razı deyirəm. Heç nə eləməyib. Nə razı ola bilərəm. Dövlət ev tikib bir dəfə gəlin maraqlanmır ki, bu dövlət sizə ev niyə tikib. Sizin övladınız da 2. Qarabağda İkinci Qarabağ, bəli, bəli, 44 gün müharibədə iştirak edib. İşlə də təmin eləmirlər. Son olaraq hara müraciət etmək istəyirsiniz? Son olaraq hara deyəmək, hər bir yerə bir qalıb prezidentimizə müraciət eləmək. Bəlkə o gələ bilərin öhdəsindən, gələ bilərsə. Bir də sizə müraciət eləmişik, sağ olun ki, gəlib çəkirsiniz, canlandırırsınız, var olun.